Azərbaycan mətbuatı və milli mənəvi dəyərlərimiz mövzusunda konfrans keçirildi. Milli mətbuatın 140 illik yubileyinin keçirilməsi haqqında Prezidentin sərəncamına əsasən keçirilən tədbirin təşkilatçıları, Prezident Administrasiyası, Mədəniyyət və Turizm Nazirliyi, Kütləvi İnformasiya Vasitələrinin İnkişafına Dövlət Dəstəyi Fondu və Mətbuat Şurasıdır. Konfransda çıxış edən Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev milli mənəvi dəyərlərin mətbuat vasitəsilə yayılmasını təqdirə layiq hal olduğunu